Ölkəmizdə 338 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb, 209 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan 4 nəfər vəfat edib. Hazırki dövrədə ölkəmizdə 10662 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 5948 nəfər müalicə olunaraq sağalıb, 126 nəfər vəfat edib, 4588 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Bugün 4801 koronavirus testi aparılıb.